Vladimir Zelenskinin Amerika Birleşmiş Ştatlarına səfəri başlar-başlamaz Rusiya Silahlı Qüvvələri Zaporojiyini bombalayıb. Raket hücumu nəticəsində 17 nəfər yaralanıb. Bu barədə Ukraynanın Daxili İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, mülki infrastruktura, avtomobillərə ciddi ziyan dəyib. Hazırda fəsadların aradan qaldırılması istiqamətində işlər görülür. Ukrayna Hərbi Hava Qüvvələrinin verdiyi məlumata görə ümumilikdə ölkə səmasında vəziyyət gecə boyu sakit keçib.